Beyləqan rayon Yuxarı Əlnəzərli kəndinin vətənpərvər gənclər tərəfindən şəhid Əzəmi Hüseynova həsr olmuş videocarxı sizlərə təqdim edirik. Şəhidlər, onlar bu torpağın hər bir qarşı üçün döyüşüb. Bugün o torpağın altında uyuyan, ruhu səmalarda, hər bir Azərbaycanın qəlbində əbədi yaşar olan vətən oğullarıdır. Vətən sevgisi yaşamaq istəyindən çox olan igidlərdir. Şəhidlik zirvəsini fəth edənlər. Əzəmi Hüseynov kimi. Əslən Şuşalı olan Əzəmi Əloğlu Hüseynov 1992-ci il avqustun 29-unda Mingəçevir şəhərində anadan olub. 1999-2010-cu illərdə Mingəçevir şəhərində 14 nömrəli tam orta məktəbdə təhsil alıb. Orta təhsilini bitirdikdən sonra 2010-cu ildə Mingəçevir Dövlət Universitetinin Energetika Fakültəsinə qəbul olub. 2014-cü ildə ali təhsilini bitirdikdən sonra Əzəmi Hüseynov Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətə yollanıb. 2016-cı ildən isə müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu idi. 3 il müddətində Zaqatalada yerləşən xüsusi təyinatlı hərbi hissədə sanitar təlimatçı və baş çavuş kimi xidməti vəzifəsini layiqincə başa vurduqdan sonra Mingəçevir ərazisində yerləşən hərbi hissədə yenidən sanitar təlimatçı kimi xidmətə başlamışdı. 2022 il, sentyabr 27-sində başlanan vətən müharibəsi zamanı Suqovşanın azadlığı uğruna gedən döyüşlərdə savaşıb. Əzəmi Hüseynov oktyabrın 8-də Suqovşan istiqamətində yaralı döyüş yollaşlarını döyüş meydanından çıxararkən şəhidlik zirvəsini canmışdır. Qəhrəmanımız şəhadətindən sonra vətən uğrunda və Suqovşanın azad olunmasına görə medalları ilə təltif edilmişdir. Erkən yaşlarından atasını itirən Əzəmi, üç bacının tək qardaşı idi. O çox sevdiyi həm sinif yollaşı, həm tələbə yollaşı, həm də yaxın dost və sirdaşı olan Minayə xanımla ailəli idi. Şad ol şəhidim, əbədiyyətə qovuşdun, ruhun qarşısında baş əyirik.